Salam dostum, uzun müddətdir sənə yazmıram. De görüm, bu il istədiyin kimi bir il oldu? Arzuladığın hədəflərinə çatdın? Bəs istədiyin o maşını ala bildin? Yaxşı, bəs de görüm, məqsədlərinin arxasınca getmisən? Ya hər şeyi zamana bıraxmısan? Zaman demişkən, ömrünün... Güzel bir hediye gözlüyorum. Baba sana güzel bir hediye geldi. O güzeldi, şirindi. Baba, çatın babamın gözlerine ne geldi?